bugün Azerbaycan'da düzdür. Kobya cəmi 5 il fəaliyyət göstərən bir qurumda, amma buna baxmayaraq kifayət qədər təkmilləşdirilmiş bir sxemə malikdir. Mən fikirləşirəm ki, Kobya'nın dəstəyi ilə Çi sahibkar özünü çox rahat hiss edir. Məsələn, biz öz adımıza danışırıq. Çünki bizə hər hansı bir dəstək lazım olanda, hər hansı bir məlumat mübadiləsi lazım olanda, hər hansı bir fiziki olaraq kömək lazım olanda bizim gedəcəyimiz ünvan Kobya'dır. Və bugün biz son 5 ilə nəzər salanda görürük ki, artıq bu ildən etibarən biz ikinci istehsal xəttimizi işə saldıq. Biz premium məhsulların istehsalına məşğul oluruq. Əvvəllər 200 qramlıq Zira brendi altında məhsullar istehsal edirdik, amma bu ildən 550 qramlıq bankalara keçdik. Bu artıq paralel inkişafı deməkdir. Çünki həm premium kiçik qablarda, həm ekonom qablarda biz artıq məhsullarımızı müxtəlif bazarlarda, yerli bazar daxil təqdim eləyə bilirik. Və bu təqdimatda Kobya çox böyük rol oynadı. Çünki Eldəniz müəllim qeyd elədiyi kimi yerli bazarda rəflərdə daha çox iri şirkətlər söz sahibidir, amma biz layiqli yerlərimizi aldıq, layiqli rəflərdə dayana bilirik. Burada Kobya bizlə partner kimi çıxış elədi və bizə əvəz olunmaz dəstək göstərdi. Bax, hələlik bu qədər demək istəyərdim, amma gələcək planlarımız çox böyükdür. Çünki biz müştəri layihələrdə iştirak eləmək istəyirik, regionlarda kişi istehsal sahələri yaratmaq istəyirik, oradakı əhalini cəlb eləmək istəyirik, yeni iş yerləri yaratmaq istəyirik və təbii ki, ən önəmli məsələlər biri biz işə götürdüyümüz insanları təlimləndirmək istəyirik və buna görə Kobya'nın çox böyük bir təlim mərkəzi var və mütəmadi olaraq biz əməkdaşlarımızı, işə götürdüyümüz insanları təlim üçün biliklərinin, bacarıqlarının artırılması üçün təbii ki, həmin mərkəzə yönəldirik.